Günümüzdə bir çox insanlar yaxşılıq etmək, ürəyi təmiz saxlamaq, paxıllıq etməmək və s. yaxşı əməllərin cənnətə girmək üçün kifayət olduğunu, namazın isə vacib olmadığını düşünürlər. Halbuki uca Allah və onun Rəsulu namazı əmr etmiş və bunun əvəz edəcəyi heç bir əməl olmadığını bizə açıq aydın bildirmişlər. Uca Allah buyurur, kitabdan sənə vəhy olunanları oxuyub namaz qıl. Həqiqətən namaz çirkin və yaramaz işlərdən çəkindirir. Bəs dostlar, siz necə düşünürsünüz? Ürəyi təmiz olan, lakin namaz qılmayan insanlar cənnətə girə bilərmi? Bu sualın cavabını rəy bölməsində yazmağı sizdən xahiş edirik. Dostlar, videoya keçməzdən öncə bu tərz videoların davamı üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Beləliklə başladıq. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zıngrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir. Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir, qiyamət günü insanın ilk soruşulacağı əməl namazdır. Əgər namazları öz qaydasında olarsa, qalib gəlib nicata çatar, yox əgər öz qaydasında olmazsa, uduzub xəsarətə uğrayar. O həmçinin demişdir, uca Allah bəndələrinə 5 vaxt namaz fərz etmişdir. Kim bu namazları qılıb heç bir naqisliyə yol vermədən, qədrini alçaltmadan yerinə yetirərsə, cənnətə daxil olacağı haqqında Allah yanında əhdi olar. Kim bu namazları qılmazsa, Allah yanında əhdi olmaz. İstəsə ona əzab verər, istəsə də onu bağışlayar. Uca Allah buyurur, onlardan sonra namazı tərk edib şəhvətə uyan bir nəsil gəldi. Onlar cəhənnəmdəki qay dərəsinə atılacaqlar. Qiyamət günü günahkarlar barəsində belə deyiləcək, sizi səqərə salan nədir? Onlar deyəcəklər, biz namaz qılanlardan deyildik. Zeytun TV Zikiraza istinadən xəbər verir ki, bəzi insanlar namazın vacibliyini qəbul edərək, hələ vaxta var, sonra namaz qılaram deyə düşünürlər. Bu isə ömrün uzun olacağı barədə zəm və aldadılmadır. Əslində kimdən sabah başına pis hadisə gəlməyəcəyinə zəmanət verə bilərsənmi? Soruşsaq, xeyir cavabını verir. Bu xüsusda uca Allah buyurur, heç kəs sabah nə qazanacağını bilə bilməz, heç kəs harada öləcəyini də bilməz. Allah isə şübhəsiz ki, biləndir, xəbərdardır. Birinizin ölümü çatıb, ey Rəbbim, mənə biraz möhlət versəydin, sədəqə verib salihlərdən olardım, deməmişdən əvvəl sizə verdiyim ruzidən Allah yolunda xərcləyin. Bilin ki, Allah əcəli çatan hər kəsə möhlət verməz. Allah sizin nə etdiklərinizdən xəbərdardır. Ona görə də hər kəs ona verilən fürsətdən istifadə edərək, gecikmədən Rəbbinin razılığını və cənnəti qazanmaq üçün çalışmalı, başda namaz olmaqla xeyirli əməllərini artırmalıdır. Belə dəyərli dostlar, bir videonun da sonuna gəldik. Bizə dəstək olmaq üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Növbəti videoda görüşənə dək. Salamat qalın.